Ukrayna Rusiyanın NATO'nun silah təchizatı marşrutlarına zərbələr endirməsini istisna edə bilməz. Lakin Moskva onu da başa düşməlidir ki, bu alyansın müharibəyə birbaşa cəlb olunması demək olardı. Axaras xəbər verir ki, bu barədə Defense Express informasiya və konsalting şirkətinin direktoru Sergey Zgurets deyib. Onun fikrincə ruslar uzaq mənzilli silahların əldə edilməsi perspektivindən çox narahatdılar. Stat, rusları ən çox maraqlandıran modellərdən danışanda düşünürəm ki, bunlar həqiqətən də 300 kilometrə qədər məsafədə təyyarə və helikopterləri, yaxud onların daşıma vasitələrini, logistikasını məhv etməyə qadir olan uzaq mənzilli silahlardır. Bugün bizim tamamilə çatışmayan cəhətimiz budur. Çünki bugün bizdə ən böyük zərbə məsafəsi 100-120 kilometrə qədərdir. Bu kifayət deyil. Donbas uğrunda Rusiya ilə müharibənin ikinci mərhələsinə hazırlaşırıqsa, o zaman bu modellərə həqiqətən ehtiyacımız var. İndiyə qədər bizdə çatışmazlıq çoxdur. Ancaq xarici artilleriya, məsələn, artıq döyüş meydanında olan Çexiyadan haubitsalar çatdırılıb. Bunlar Sovet modelləri ilə müqayisədə tamamilə effektiv olan haubitsalardır və 152 və 155 mm-dir. Amerikanın X batareya radarları da var. Statın sonu.